Salam Azərbaycan, salam doğma vətən. Mən Əzizə Yolçeva, Yunanistan Afina şəhərində yaşayıram. OSEP-lə tanışlığımız 2019-cu ildə oldu. Bura Azərbaycanın OSEP layihəsi əsasında Azərbaycanda məktəblərdən ilk üçə çıxmış məktəblərin şagird və müəllim heyəti səfərə gəlmişdi və biz birlikdə qədim Olimpiya şəhərinə və arxeoloji yerlərə səfərlər təşkil elədik və bu layihə çox təqdirə layiqdir. Mən bir Azərbaycanlı kimi fəxr ilə gələcək layihələrdə yaxından iştirak edib kömək etmək arzusundayım. İki qədim xalq arasında tarixi, mədəni bilikləri, onların Yunan mətbəxi ilə əlaqədar, Yunan musiqisi, onların təhsil sistemi ilə əlaqədar biliklərimizi Azərbaycandakı məktəb şagirdləri ilə bölüşməyə tam qüvvəmizlə hazırıq və OSEP-ə gələcək layihələrində uğurlar arzu edirik. Yes, Azerbaijan. I'm Maria Markopoulou. I'm Greek and I go to the 8th grade. I've recently heard about OSEP project and I'm delighted and very excited to share my knowledge about my country with my fellow schoolmates from Azerbaijan. Wishing you all the best. We love you, Azerbaijan. Kalitihosep. Uğurlar olsun.